Salamlar, yeni bir gündə xoş gördük hər birinizi, xoş gəldiniz kanalıma. Yeni günün ən gözəl mənzərəsi aydın, səma və günəşdir. Həmişə günəş doğsun üzünüzə. Bu gün işlər çoxdur, uşaqları yola saldım, ev işlərinə başladım. Və elə işlərdən də vlog çəkməyə başladım, mürəbbə sezonuna start verdim. Rəsul dedi ki, bəs şiyələk var, istəyirsən alım. Dedim, hə, niyə istəmirəm ki, mürəbbə bişirəsiyəm, münasibdirsə al. Bir də belə bir analar sözü var, deyir, dişi alım deyəndə yox deməzlər. Çünki dişi hər daim o sualı vermir. Hər qız arafatı bir yana. Burada, yəni Moskvada çiyələk mövsümü deyə bir şey yoxdur Azərbaycandakı kimi. Yəni Moskva özü çiyələk yetişdirmədiyi üçün həmişə xaricdən gəlir. Bir də mövsümdə yayın ən yaxşı vaxtlarında Krasnodarın çiyələkləri yaxşı olur, yeməli olur. Onda da heç qiymətində elə bir fərq eləmir. Yəni gözləsən də, gözləməsən də, hərdən elə olur ki, avqustun axırı çiyələk gətirirlər, sentyabrın əvvəli bir ilisi. Elə də olur ki, çiyələk lap tez qutalır, elə qalırsa. Keçən il başıma gəldi. Bizdə çox sevilən mürəbbələrdəndir uşaqların. Mürəbbə yiyəndə öyrlər, bir dənə bu çiyələk mürəbbəsindən çox xoşlar gəlir deyə həmişə çox bişirməyə çalışıram. Bir-iki dəfə, heç olmasa iki dəfə bişirirəm. Bu da bir o üç pistici çox iridir çiyələklər. O da mürəbbədə qəşək görünmür axı. İriləri seçib qoyuram, yemək üçün saxlayıram. Xırda və ortalardan təmizləyib mürəbbəyə ayırıram. Əziklərini bir yana yığıram. Görək nə qədər olur, nə təbişirəm. Nəysə, mən bunları hamısını təmizlədim, qəşək tərtəmiz yudum, suyunu süzdüm. Bunları şərbətə qoyuram, yəni pesoxluyuram. Kiloya kilo götürürlər. Mənəmşə pesoxdan azaltmağa çalışıram, nə bilim, yarım kilo, iki stakan. Həm mütləq əysik töçürəm. Həm çox şirin olmasın, həm mürəbbə yaxşı olsun, qalsın deyə. Amma çox adamda, yəni qaydasına görə eləyin. Mən arxayınam ki, xarab olmur. Səhərində koridora yığıram, şiqafa orada yaxşı qalır. Belə pesoxlayıb qoydum mürəbbə çiyələklərimi. İki qaba qoydum. Bir tavada 3 kilodan artıq pişirmək olmur. 3 kilo yarım, 4 kilo kimi. Ona görə iki qabda yerləşdirdim. Bir əzini də yeməyə saxladım. Bir kilogram kimi də seçib dondurucuya qoydum. Dondurma gözünə, onu saxlayıram tortlarım, pirojnalarım üçün. Bu da duxovqam. Son iki dəfə duxovqada ət, toyuq, balıq pişirdim. Təmizləyən vasitəm qutalmışdı, təmizləyə bilmədim, belə axdı, qurudu. İndi buranı təmizləyəsəyəm. Görsünüz, nə günə düşdü. Sıxırdım, o dərman almışam ondan yaxşı. Görək nə tər təmizlənir, qoydum ki, biraz isinsin duxovqa. Deməli, məndə sobam pərdir, yəni ventiliyasiya sistemi var pərlə. Ona qoymuşdum, ona görə bu günə qaldı. Toyuq qoymuşdum içinə. Toyuğun nəyi varsa hamısını yaydı, duxovqaya üstün suyunu belə pis vəziyyətə saldı, aynasına kimi, hər yerinə. Onu işlədən də öyle idim, oyunun eləyəndə biraz daha tez pişirir, güya yaxşı pişirir. Day, son olarma lazım, döldü bu vəziyyət. Bir elə bil ki, yeməyin suyunu hər tərəfə çilədi. Belə dərman almışam, həmişə bunun lentanın için alırdım. Bu dəfə bu düşdü qabağıma, rastıma bunu götürdüm. Belə qara, üstünə lenta yazılır, həm qiyməti səhvəli olur, həm keyfiyyətli, yəni qabağıza çıxsa. Lenta mağazanın içi, burada yaşayanlar üçün çox isti oldu, kəsim qazın. Təmizləmək qeyri-mümkündür, boğulmuşdum az qala, bir dəyəm fısqırtdım, xərtəymə doldu, zəhərli düşdü. Gözlədim biraz çeşdi, belə qara su axdı yuxarılarından da. Mən bunu salfetlə, lazımsız əysil parçalarıyla silib atıram, çünki bu dərman çox zəhərli kimyəvidir, əlizə də dəyməsin. Sonra durulayıb, təzdən silirəm, hazırdır. Sobanı təmizlədim,
yudum, bir qat da dərman fıskırtdım, yenə soyuq su ilə çilədim, yudum, sildim, təmiz oldu belə. Təmiz olan kimi ağarmaq lazımdır. Davam eləmək. Bir şəsi şeylərimiz var. Mürəbbələr də suyunu bıraxdı, bir-bir pişirdim, hazırdır, pişir artıq. Mən duru xoşlayıram deyə çox qaynadıb qatılaşdırmıram. Yəni duru da deyəndə müəyyən həddi var da, su kimi olmaz, mət kimi olsun. Belə balona yığıram mürəbbəmizi. Əsas qablar steril, təmiz olanda qaynarlanmış. Yəni ki, mürəbbə xarab olmur, yaxşı qalır içində ağzında çip bağlayırsan. Şabalat, şabalat daha qoyasayım soğuya. Deməli, şabalıdım bir hissəsini pulov üçün klasik qaydada hazırlamışdım, pişirmişdim. Belə bu hissəsindən, belə bu hissəsindən çərtib, qaynar suda 5-10 dəqiqə qaynadı, 5 dəqiqə çimə. Sonra çıxarmışdım. Yəni normal soyulur, bütöv çıxır. Bunu başqa üsulla eləmək istəyirəm. Bu üstünü kəsmişəm. Görürsünüz? Buradan bıçaqla bura qədər şabaldı əzməmək şərti ilə belə çərtmişəm. Təkcə bir üzünü. İndi bunları suda saxlayıb yarım saat. Sonra sobaya qoymalıyam ki, partlasın görək nə təhlükə. Bu üsulu heç eləməmişəm. Görmüşəm, eşitmişəm, amma eləməmişəm. İndi bu üsulla eləmək istəyirəm. Ona görə də sobanı gözləyirdim ki, təmiz olsun, işimə davam edeyim. Ne belə şabaltda. Çərtilmiş hissəsi. Hə, bu da mürəbbəni boşaltdım qablara, bu qaldı. Belə bura tökdüm ki, sizə göstərim duruluğunu, rəngini, formasını. İndi çayla içərim, qabda qalmaz. Belə şabaltda doğramışam hamısını. Görək nə təpat deyir, indi bunları suya qoyum. Baxın, belə bir dəfə yudum axıtdım. İndi bir də su doldurub yarısına kimi qoyasayım ki, belə qalsın, içinə su dolsun. Sonra sobaya verəsəyəm, qızmış sobada partlamağa görə nə tər təmizlənir, nə tər üsuldu bu. Bir yerdə baxarıq. Yarım saat keçsin. Belə bir yarım saat, bir saat kimi keçdi. Qaranlıqdır. Şabaldın suyunu süzdüm. Qoyuram indi belə sobanı 200 dərəcə qızdırmışam. Görək nə təy olur. Baxaq sınıya. Baxın, hələ 10 dəqiqə çəkdi. Şabalatlar öz-özündən ayrılır. Qaynardı. Görün, asanlıqla çıxır. Əgər düzgün kəssək, şabaldı yaralamasaq, yaxşı olar. Mən biraz üstündən çətmişəm. Yəni, şabalda nə qədər bıçaq dəyməsə, şabaldlar o qədər səliqəli çıxasdı içindən. Qaynardı biraz. Görün, bu ilə ayıraq. Soysun. Hələ biraz da bişirmək olar. Saxlamaq. Baxın. Bütöv çıxdı içindən. Yəni, düzgün kəsiləndə içindən düzgün çıxır. Hətta bunu əslində hələ sobaya... Belə, bu formada kəsib, hündür yerindən, topuş yerindən, buradan bura kimi çərtirsən, bu formada da sobada qoymaq lazım idi. Mən qoymadım, hamısını düzləşdirmədim, eləcə tökdüm. Yəni, belə bu formada qoyulsa, hələ daha yaxşı olar məncə. Baxın, rahatlıqla çıxı içindən qaynardı sadəcə olaraq, soyutmaq lazımdır. Belə, bu da bizim şabalıqlar hazır. Hələlik sobanı boşaldaq, indi... Soba ilə indi başqa işimiz var. Biz heç qoyaraq ki, bu soba 24 saat ərzində təmiz, iyisiz, istirahat eləsin. Şabalıqlar biraz soyusun, təmizləyik götürərək. Ya belə soyduru da saxlamaq olar. Yumuşa, özdə pişib də, məsələn, aş qiyməsini elə birbaşa əlavə eləmək olar. Də pişirmək ehtiyac yoxdur, ətə əlavə eləmək olar. Düyü qoymuşam bişməyə, plovum. Burada markov, kartof, lobya salatı pişirəsəyəm, düzəldəsəyəm. Göyərti doğramışam doğa üçün. Aşqaram da hazırdır. İndi doğğanı hazırlayayım, aşı süzüm. Bağınını gətirim.
Görsün aydın bir eve yağışa düştün sen. Salam, dobry wieczór. Bana. Stres. Bana. O gün ki yumurtanın ağlarıdır, qərara gəldim ki, merenqa hazırlayayım, merenqa ruleti. Bundan ötəri merenqanı bir dəfə kanalımda var, hazırlayıb paylaşmışam, kanalı təzə açılan vaxtlar idi, indi təzdən eləmək istəyirəm. Təzdən deyəndə ki, merenqa daha çox belə yüngül, yay desertidir, meyvələrlə, zatla qəşək görünür deyə, qışda çox hazırlamıram. Reseptə görə 200 ml yumurta ağı lazımdır. O da hardasa 4 dənə, 5 dənə yumurta eləyir. Məsələn, mən orta ölçüdə bir dənə yumurta götürürəm. C1 yazılan. Hardasa 40 qramdır. Orta ölçüdədirsə yumurtası 5 dənə götürün. Böyük ölçüdədirsə, böyük yumurtadırsa 4 dənə kifayət eləyir. Burada çoxdur yumurta ağları. Mən olmadan saxlamışdım 8 dənə. Bir üstündən ayırdıqlarım 1. Mən bunun cəmi 200 qramı lazımdır. Mən bu 200 qram götürüm. Çünki hayırca bu qabı əvvəldən boş qabı çəkməmişəm deyə ölçə bilmirəm. Çiz 12, 10 qram artıq oldu. Ebi yox qalsın. Bu da, bundan da eləyərəm bir dənə də rulet. Baxın. Elə bir 200 qram da, 200-dən biraz az da burada olar. Bunu da dəyərləndirərək, elə bir porsiyon hazırlayayım. Deməli, bizə lazımdır sarıya qarışmayan, quru qabda, quru, təmiz, yağsız qabda 200 qram yumurta ağı. Yəni 4 və ya 5 yumurtanın ağı. Bizə lazımdır 1 çimdik duz, 1 çimdik limon duzu. Bir də bizə lazımdır 1 stakan, bu 250 ml stəkandır. Bu ilə bir şəkər pudrası, şəkər pudram yoxdur deyə blenderdən pudra hazırlayasıyam. Daha doğrusu var, azdır. Ona görə sərf eləmir oradan işlədim, paketdən də. Və bir də bizə lazım olasıdır 1 yemək qaşığı, 1 dolu yemək qaşığı kraxmal, yəni ki, ya qarğıdalı nişastası, ya kartof nişastası fərq eləməz. Mən qarğıdalı nişastası işlədirəm ən çox. Yumurta ağı, duz, limon duzu, şəkər pudrası qarğıdalı nişastasından rulet hazırlayası yox, merenqa ruleti. Arasına da krem kimi qaymaqla şəkər tozu götürmək istəyirəm. Yaxşı da bu qədər düşündüm ki. Oy. Bunu da hazır qoyum. Görək nə qədər olur. Üydürmüş. Bunu qoyaq lazım olsa yenə. Deməli, reseptlərdə şəkər pudrası niyə yaxşıdır? Şəkər tozundansa. Şəkər tozu ilə də eləmək olur bezini. Şəkər pudrası ilə daha zərif olur. Bir də ki, şəkər tozu, şəkər tozu, yəni pesok. Pesokla krem eləyəndə krem duru alınır, su qoyur. Amma pudra ilə eləyəndə un kimi, hələ bu da yaxşı alınmadı, tam eləmədim. Pudra kimi olanda o kremi bərkidir, qəşəng eləyir. Pesok halında amma su qoyur. Amma reseplərdə də həm bu tez əriyir pudra halında olanda, həm də daha zərif alınır. Baxın. Baxın, əgər qabdan tökülmürsə, deməli hazırdır sizin merenqaz. Qaldı bir dolu yemək qaşığı təpələmə. Qarışdırırıq.
soba listini götürüb pergamen kağızla bir dəfə işlətmişəm. Olma bişirəndə açmamışam. Çünki bunlar keçən kağız yaxşı kağızlarda keyfiyyətdir. Açmadım ki bir də bişirərəm. Yağlı kağızlarda. Bu üzündə bişirim. O bir üzündə baxın o manizdə durur. Hər tərəfinə bərabər yayırıq, qoyuruq, pişmək 180 dərəcə soba isinib. Soba az çox güclüdürsə 150 dərəcədə isidin, pişirin. Güclü sobadırsa. Elə sobalar var ki, içi balaca olur. Məncə ondan da içinin istilik tutumu az olur deyə çox qaynar eləyir. Mənimkinki çox genişdir. Məsələn, ham olsun 180 dərəcədə pişirdiyini mən 200 dərəcədə pişirirəm. Ya da ön sobamın diliyini bilirəm artıq. Amma sizə 180 deyirəm. Çünki çox adamda 90% sobalarda 180 dərəcə kekslərdir, belə ruletlərdir, yaxşı olur. Ruletin bu üst tərəfi ruletimizin üstü olasıdır deyə, yəni içəri üzün kremliyəsiyim. Belə bəzəklər töçə bilərsiniz istədiyiniz kimi, ki çala çotur görünsün, bir də sıxalı durmasın çox da. Belə məsələ. Ya da belə bu istiqamətdə deyim Allah. Baxır o hansı istiqamətdə büçəsin. Belə. Mən də küçüləşdim ki uzunla büçərəm. Belə pişməyə. Bu pişənə qədər arası üçün krem hazırlayıram. 1 stakan 33%-li qaymaq götürmüşəm. Görək bu çatır, çatmasa başqa qaymağım var, onu açaram. Fikirləşirəm ki, ya da elə onu açım. Qobun istifadə müddətinə baxım. Avqustda kimi var, qoy onu açım. Çünki yenə yumurta ağı var, ondan da nəsə pişirmək istəyirəm. Birdən çatmaz, qorxdum ki. 33%-li. Bir ara bu parmalatlar qəşək qalın olurdu, qədər qalın olurdu ki, səhər yeməyinə yiyə bilirdi, hətta çörəklə. Qəşəng olurdu. Belə təxmini biraz götürdüm. Bu qədər. Biraz da götürək. Biraz da şəkər pudrası biraz da üyüdüm. Bu krem üçün suxşonka da götürmək olar. Qalınlığı yaxşıdır düşünürəm ki, çünki bu qaymaq, yəni üstünə yazıldığına görə süt qaymağıdır, əsl qaymaqdır. Onun görə bunu çox qarışdırsa normasından olasıdır, yağ kimi. Ona görə gərək vaxtında şantipakdan fərqli olaraq tutasan ölçüsün. Qoyum hələ ki bu soyuducu, bu hazırdır, ruletimiz hazır olana qədər. Bu arada yerə pesok dağılmışdı. Dedim, aha, şad xəbər eşidəsi yox. Duz dağılanda dava düşəsinə inanmıram, amma pesok dağılanda yaxşı xəbərə inanıram. Bana da dedi, olar mən yığım. Başladı evləri plesuzlamağa. Tosoranın səsinə görə videonun səsini aldım, özüm danışıram əlavədə. İkinci qalan yumurtağıdır bu. Yəni, qabda qalan, onu da birinci kimi, eyni merenqanın hazırlanması kimi hazırlamışam. Mikserlə qarışdırdım. Şəkər pudrası, kraxmal. Fikirləşdim ki, bunu da rulet kimi yox. Biraz fərqli formada eləyim. Belə yumru-yumru eləyim, bişirim. Görək nə tərə alınır. Yəni, ideya kimi, fikir kimi. Hələ fikirləşirəm ki, məsələn, bunu kvadrat formada eləmək olardı. Altdan peçeni qoyub, üzərinə merenqa çəkib qoymaq olardı. Üstünə də bu xırdaları elədim, çünki krem və merengadan çox az qalmışdı, yerdə yox idi listə. Dedim, qoy bir listə hamısı bişsin, uşaqlar atışdırar. Belə, indi o birisini götürüb bunu verəm. Bu ara sobadan götürdüm ruletimizi. Belə alındı, baxın, indi görək bu nə tər çıxır, nə tər çıxardırıq. Nə olur bu?
çay dəsmalı salaq. Bu bizim çöl üzü olduğu üçün ehtiyatdan bunu çevirin belə çay dəsmalının üstünə. Mən bir vlogumda da sizə pergament kağızları haqqında danışmışdım. Kağız alanda üzərinə sırf pergament sözü yazılanı alın ki, keyfiyyətli olsun, yapışmasın. Mən bu kağızı heç sonradan yağlamadım. Hətta ikinci dəfə istifadə elədim. Yəni görürsünüz, yəni merenqə yapışan bir şeydi, amma çıxdı buna baxmayaraq. Bu kağızın keyfiyyətindən də çox şey asılıdır. Bir də fikir verin ki, üst üzü qızarmışdı, xırçıltılı idi. Amma alt üzü bundan fərqli olaraq, baxın, az qızarıb, həm də yumuşaqdır, nəmdir. Yəni, qurumayıb. Ancaq bir üzünü qurutmaq lazımdır. İki üzünü də qurutsaz, yəni, sonra bunu rulet kimi büyümək çətin olasıdır. Bu xırda nöqtələrə fikir verib diqqətli olsaq, ruleti hazırlaya bilərik. Qızlar, ruletimiz soyudu. Görək, aça bilək, yaxşı. Ya Allahi. Kremli yağ, bunu indi qəşək. Bu çeləklərdən arasına doğrayım. Böyük çeləklər olsun. İndi mövsümdür deyə. Başqa fəsildə çeləklə düzgün olmaz bu rəqəti hazırlamaq. Bu da bir çərçirək nə tər olur, nə göstərir. Hələ buranın kimi tökülür, amma bu rəqətin gözəlliyi də elə üstünün çatlarındadır, inanın ki. Baxın. Hələ bu merenqa sobada əvvəl başlayır şişir, böyüyür. Sonra başlayır həcmə azalmağa, indi o xırdalardan rulet kimi. Otlar belə bu boyda, bu kuboyda, mən götürəndə başlayı əstərəm, əyərim ağa ortadan kəsim ki, bu uzunluqda qabım yoxdur yerləşəsi. Mən bu üstünü kremlə örtmək istəmirəm, çünki üstünün öz gözəlliyi var. Belə çalaç oturluğunda, xrustiyaşı belə xırt-xırt olmağı da özündə gözəllik görürəm. Elə eləyək ki, bu, əslində bu başlarını kəsib götürsən, daha qəşək gözəl səliqəli görünür, amma kəsmirəm. Ev üçün hazırlanmışam deyə kəsməyə ehtiyac görmürəm. Bu durudur, bundan çətin bəzək çıxar. Qalın olmağın istəyirsə, qəşək, nədir, pendir var, nə deyirlər ona? Maskarponla qarışdıra bilərsiniz. Çiləklərin bayatlamaq istəyir, bugün gərək mütləq yilsin. Yaxşı vaxt dəyərləndirmişəm. Bu çiləklərdən üstünə bəzək də doğraya bilərik. Nə bilim, nə tərsə, fikirləşmək olar. Yarın, bütöy, elə bütöy də qoymaq olar. Belə də eləmək olar. Biraz qaraltı deyə rəngləri, amma evi yox. Yəni, məqsəd, əsas məqsədimiz də bəzəmək olsun qaralsa da. Kremin üstünə yapışdıraq bu şəkildə. Belə qoyaq. Belə də daha iştahlı görünür çiləklər. İştah açır. Baxın. Belə kremli, bol kremli. İstədiyiniz kimi bəzəyə bilərsiniz. Kremini daha da çoxalda bilərsiniz üzərindən. Məsələn, mən indi eləyərəm birin. Bu da arxı üzləri də, buraları kəsib də götürmək olar və yaxud boş qalmasın deyə mənə kimi çiyələk də salmaq olar qəyəm üçün. Bu da bizim ruletlər. Baxan bunlar da belə biçdilər, şişdilər, bitişdilər, sonra da yapışdılar. Mən bunlardan da indi görək nə düzəldirəm.
Bunlara da əslində rulet kimi eləmək olardı, hələ çatdı. Ama dedim, qoy fərqli bir şey olsun. Həmişə ideyamla fikirləşsin, nə bilim, qeyri-adi istəyən fərqli alınsın da. Daha eyni şeydən iki dəfə eləməyin. Hay canım, nədir bu anı? Tos olan yerine qoya bilmirsən. Bax bana, bax. Xırd olan içində quru idi, xırt-xırt olubdu həm. Baxın, belə. İndi bunu məsələn yumru bir peçenin üstünü kremliyib üstünə qoymaq olar. Və yaxud mənə kimi içkisini bir-birinə kremliyib yapışdırmaq olar. İndi mən elə eləmək istəyirəm. Çünki mənə kley nədir? Mənim kremim o qədər qatıdır ölçü, bunun üstünü təmiz desert kimi tutsun göstərsin formalı. Yəni duru kremdir. Onu nəzərə alıb. Qurbular buradan qopardım. Nədir qızım? Hə? Yığışdırdığında qoysun, onu da apar yerinə qoy, toz soran başında. Apar ta. Hə, bir nə ilə sizi bir tullasın, ay sağ ol. Banudan yaxşı nəzarətçi olar, heç kim otumağa qoymaz. Qızlar, bu krem duru kremdir, mən daha başqa şeylər qatmadım. Amma qatsaz, məsələn, təsəvvür edin ki, belə qalın eləyə bilərsiniz, pirojna kimi. Daha mən vaxtım yoxdur, eləmək istəmirəm, elə belə saxlayıram, belə üst-üstə. Bir qatda belə üstündən gedib, qoya bilərsiniz pirojnalar. Qusma bulamam, çox qusma bu. Qəşək dadır da? Da, qusma. Nə yaxşı, ola birində yesin. Gəl, bu dəz qoyucu. Yer. Yer, xəçəylər. Batumam. Bir az çox oldu, o bir sinin qaymağı. Mama. Az da çox arzı. Gəl, batumu lazım. Davay. Hı? Davay, batumu lazım. Bir az çox eləmiyor. Ha, quzum, elə, kimə sən bir qaqaşa verməlisən? Bu da. Bu da keksiklər. Pirojnalar, merengalı. Dediyim kimi, əgər siz qatı krem götürsəydiniz, çox gözəl bəzək verə bilərdiniz həm arasına, həm üstünə. Hündür alınardı. Mən qaymağa heç nə əlavə eləmək istəmədim. Elə bu şəkildə də bizə bəsdir. Yəni, ideya kimi göstərdim sizə. Üstünə də müxtəlif çilə meyvələrlə bəzəmək olar. Mən hamısını çilək götürdüm. Nə bilim, başqa çilə meyvə, ya elə bəzəkli qolbaqlar. Bəzəkli yeməli yəni daha doğrusu, konfetdə nə iləsə. Bu qədər bizim merenqa haqqı hesabımız bu çünki. Keks istəyirsən? Rulet istəyirsən yoxsa balacasından? Rulet. Rulet. Рулетик банная. А у меня рулетик мой еще завтра я съем. Бабушка вот этот завтра съест. Да, какой крем? Там где-то внутри крема вот такой вот чесал. Чесал. İlyas. Нетади бана. Дай си не попробуй. Так, да, на зоне тади.
Mən də artıq gün sonuna çatdıq. Vlogu sonlandırmaq istəyirəm. Mənə qalan qab-qacaqdır yulası. Bu da Banudur. Banu mən yatmamış getmir. Mən harada olsam gəlir ora. Yuxusu da gələndə yanımda haradadırsa başın qoyur yatır. Deyir, sənsiz yatmıram, qorxuram. Siz izlədiyiniz üçün çox sağ olun. Bəyəndinizsə like etməyi unutmayın. Sağ olun, sağlıqla qalın. Hələlik.